İcazı verin sizə o belediyeyi de lobalop sual verim. Hörmətli beynəlxalq axtarış vətəndaşları. Necə bu axtarışa verilib ki, bu buradan Qarabağdan vurub Ermənistana çıxır, Ermənistana Moskvaya gedir. Bu sözleri Kanal 13'e müsahibesi zamanı ehtiyatlı olan Polkovnik, hərbi ekspert Üzeyir Cəfərov deyib. Polkovnik bugüne kadar 88-ci ilin Sumqayıt, 90-cı ilin Bakı, 92-ci ilin Xocalı hadiseleriyle bağlı bir nəfərin də məsuliyyətə cəlb edilmədiyini bildirib. Çıxıb kişi kimi demək lazımdır ki, Arayıkı həbs etməyə gücümüz çatmır, Rusiya imkan vermir deyə Üzeyir Cəfərov əlavə edib. İstintaq İdarəsinin rəisi deyir ki, Arayık bu yaxınlarda tutulacaq. Və onun deməli Azərbaycana ekstradisiyası əmin olunacaq. Mən hörmətli Nemət bəyə sual verirəm. Nemət bəydən öncə ötən həftələrdə bizim hörmətli baş prokurorumuz Moskvaya getdi, hətta Putin də bizim Kamran Əliyevi qəbul eləmişdi. Sonra mən 3 dəfə xəcalət çəkdim ki, Azərbaycanın Rusiyadakı səfirliyi məlumat verir ki, sən demə Arayık Arayıkünə Moskvaya gəlmişmiş, dostları ilə görüşüb və gedib, onu heç kim qəbul. Bəs icazə verin sizə o, belə deyək də, lobalop sual verim, hörmətli. Beynəlxalq axtarış vətəndaşları. Necə bu axtarışa verilib ki, bu buradan Qarabağdan vurub Ermənistana çıxır, Ermənistana Moskvaya gedir və bunu Rusiya bunu saxlayıb Azərbaycana təhvil vermir. Bəsdirin də, bilirsiniz necədir? Ayıb deyə belə biri gülünc-gülünc uşaq, sanki uşaq bağçasında uşağa nağıl danışarsan, qutarmaq lazımdır. Bugünə qədər nə 88-ci ilin Sumqayıt hadisələrinə görə, nə 90-cı ilin Bakı hadisələrinə görə, nə sonraki Xocalı və digərlərinə görə bir nəfər də məsuliyyətə cəlb olunmuyor. Kişi kimi çıxıb etiraf eləmək lazımdır ki, əlimizdən heç nə gəlmir, Rusiya imkan vermir. Amma durub nağıl danışmaq ki, Arayıkı tutub gətirəcəm. Arayıkı siz tutsaydınız, çoxdan problemlər həll olunardı. Və Arayıkı sizin tutmaq fikriniz olmayıb. Olub ev fikriniz, sadəcə bacarmamışsınız. Arayıkı kimdir ki, bugünləri aləmi qarışdırır? Siz bilirsiniz də, fevralın 20-sində bunlar qanun qəbul eləmək istəyirlər. Biz xanları geri alacağıq, biz nə bilim Göygölü, nə bilim Goranboyu geri alacağıq. Qanun qəbul eləmək istəyirlər ki, oturublar gəmidə, gəmiçi ilə dava aparırlar. Onları bəsləyən orada kimdir? Rusiya sülhməramlılarıdır.